Salam əziz şagirdlər, kanalıma və videoma xoş gəldiniz. Bugün sizinlə birlikdə sadə cümlənin növləri, yəni cümlənin şəxsə görə növləri haqqında danışacağıq. Bu da Azərbaycan dilində olan ən önəmli qaydalardan biridir. Bu videodan sonra isə ikinci bir mövzu izahı playlisti olaraq həm də Azərbaycan dilindən mövzu izahları paylaşacağım. Bildiyiniz kimi riyaziyyatdan da kurs paylaşırdım. Həmin kursu çəkdiyim zamanda da Azərbaycan dilindən də qaydalar paylaşacağım. İndi birinci mövzumuz olan cümlənin şəxsə görə növlərindən başlayaq. Cümlənin şəxsə görə, ümumi cümlənin şəxsə görə 5 növ var və biz bunların yəni 5-indən də bu videoda danışacağıq. Vaxt itirmədən başlayaq. Deməli, birinci hansıdır? Birinci müəyyən şəxsi cümlədir. Müəyyən şəxsli. Adından da göründüyü kimi müəyyən şəxslidir, yəni mübtədamız var. Həmişə də, yəni hər bir cümlədə də xəbərimiz olur. Həm mübtədamız, həm də xəbərimiz var. Məsələn, mübtədası olan bir cümlə nümunə desək, mən bugün dərsə getdim. Getdim kim mən? Yəni getdim burada xəbərdir, mən də mübtədadır. Bu mübtədası olan bir cümlə, amma həm də müəyyən şəxsli cümlədə mübtədası olmayan cümlələr olur. Mübtədası olmayan cümlələr olduqda isə biz həmin mübtədanı bərpa edə bilirik. Necə? Məsələn, indi yazaq ki, mübtədası yoxdur, amma xəbəri var. Hər bir cümlədə xəbər olur. Buna aid bir cümlə yazaq. Məsələn, bugün dərsə yaxşı, bugün aşağıdan yazın. Məsələn, bugün dərsə cavab verdim. Deməli, burada birinci cümləni təhlil edək ki, cavab verdim. Kim? Mən. Gördüyünüz kimi şəxsimiz yoxdur. Sual verirəm, görün burada mən mübtəda görmürəm. Mübtədamız yoxdur, amma bərpa edə bilirik. İmlə, şəxs sonluğu imlə bitirsə, im nədir? Mənə aid. Yəni mən cavab verdim. Mübtədamız bərpa olunduğuna görə bu müəyyən şəxsi cümlə olur. Digərlərini də təhlil etməyə ehtiyac yoxdur, çünki əsas olaraq mübtəda və xəbərdən danışırıq. Və hər elə bərpa olunan müəyyən şəxsli sayılmır. Bizim istisna şəxslərimiz var ki, onlar müəyyən sayılmır, digər növlər sayılırlar. Əgər cümlədə mən, sən, o, biz və siz bərpa olunursa, bu olacaq müəyyən şəxs. Amma mən, deməli, onlar şəxsini bərpa eləyirəmsə, bu qeyri-müəyyən şəxsli cümlə olacaq. İndi birazdan onun haqqında danışacağım. Deməli, mən, sən, o, biz və siz şəxs əvəzliklərini bərpa edirəmsə müəyyən, onlar sözünü şəxs əvəzliyini bərpa edirəmsə qeyri-müəyyən şəxs olacaq. İndi ikinci növümüz qeyri-müəyyən şəxsli cümlədir. İndi gəlin bunun haqqında danışmağa çalışaq. Qeyri-müəyyən şəxsli cümlənin ümumiyyətlə mübtədası olmur. Yəni heç vaxt mübtədası olmur. Amma xəbəri olur. Dediyim kimi hər bir cümlədə xəbər olur. Xəbəri var, mübtədası heç vaxt olmur, amma təbii ki bərpa olunur. Və burada önəmli nüanslar var. Xəbər. Xəbər nə ilə ifadə olunur? Xəbər üçüncü şəxsin cəmi ilə ifadə olunur. Dediyim kimi onlarla. Qeyri-müəyyən cümlə deyəndə onlar yadınıza düşsün. Xəbər də həmişə feili xəbər olur. Feili xəbər. Feili xəbərdə nə idi? Təsriflənməyən formaları idi. Məstər, deməli feili sifət və feili bağlama, yəni feili xəbər deyəndə məstər, feili sifət və feili bağlama nəzərdə tutulur. Xəbərimiz də belə. İndi keçək mübtəda ilə bağlı qaydalara. Deməli, bu cümlələr nə üçün istifadə olunur? Bu cümlələrdə biz nədən danışacağıq? Bu cümlələr əsasən iş və ya hərəkət bir qrup şəxs tərəfindən icra olunur. Yəni, bu işi hamı görə bilməz. Məsələn, bu barədə bizə heç məlumat vermədilər. Ya da ki, onlar bu barədə bizə heç məlumat vermədilər. İndi bu iki cümlə arasındakı fərqi tapacağıq. Mən ilk öncə cümlələri buraya yazım. İndi gəlin bu iki cümlə arasındakı fərqi tapaq. Əvvəlcə videonu saxlayıb siz tapmağa çalışın. Daha sonra isə izahına baxa bilərsiniz. İndi gəlin izah edək. Deməli, bizə məlumat vermədilər. Vermədilər. Dəqiqə, niyə yazmadı? Vermədilər. Xəbərimiz. Kim vermədilər? Yəni vermədilər, onlar vermədilər də. Çünki üçüncü şəxsin cəmindədir. Şəxsimiz oldu onlar. İkinci olaraq mən baxıram ki, mən bu onlar sözünü cümlədə görürəmmi? Görmürəm. Deməli, bunun mübtədası yoxdur. Mübtədası yoxdur. Xəbəri üçüncü şəxsin cəmində onlarla ifadə olunanda nə olurdu? Qeyri-müəyyən şəxsi. Deməli, birinci cümləmiz qeyri-müəyyən şəxsdir. İkinci olaraq vermədilər. Yenə xəbərimiz. Nəyi vermədilər? Onları eləməyə ehtiyac yoxdur. Məlumatı vermədilər. Bu tamamlıq. Bizə əslində mübtəda və xəbər lazımdır. Digərləri ikinci dərəcə üzvlər hələ ki qalsın. Vermədilər xəbər. Yenə cəmdədir. Düşünərsiniz ki, üçüncü şəxsin cəmindədirsə, hə, qeyri-müəyyəndir. Amma burada bir nüans var ki, mən burada onlar sözünü görürəm. Demişdik ki,
növündən, xəbərinin ifadə vasitəsindən, şəxs ifadə vasitəsindən, şəxs soluğundan asılı olmayaraq hər hansı bir cümlədə mübtəda görürəmsə, deməli həmin cümlə müəyyən şəxsidir. Sadəcə müəyyən şəxsidə mübtəda olur. Mübtəda olmamaq nədir? Ki, mən orada gözümlə mübtədanı görmürəm. Yəni bərpa eləmək başqadır, mübtədanın həmin cümlədə olmağı başqadır. Mübtəda həmin cümlədə yoxdursa, vəssalam, bu qeyri-müəyyəndir və yaxud digər növlər. Amma mübtəda varsa, bu qətiyyən qeyri-müəyyən deyil. Bu nədir? Müəyyəndir. Mən burada onlar sözünü artırmadım. Sadəcə bu cümlənin özündədir. Deməli, bu müəyyən şəxsidir. Bunu da qeyd kimi dəftərimizə yazırıq və öyrənirik. İndi gəldik 3-cü növümüz olan ümumi şəxsli cümləyə. Deyərdim ki, elə şəxs növlərinin arasında elə ən çaşdırıcısı budur. Çünki mübtədası olmayanda ya da olanda bəzi şagirdlər çaşır ayırd etməkdə. Amma gəlin biz öyrənək və çaşmayaq. Deməli, İlk öncə deyim ki, bunun mübtədası nədir? Yenə olmur. Mübtədası yoxdur. Amma bərpa olunur təbii ki. Xəbəri var. Yenə həmişə kimi. Amma xəbəri nə ilə ifadə olunur? İndi gəlin bunu yazaq. Deməli, xəbəri ifadə olunur yenə feili xəbərlə, yəni təsriflənməyən formalarla və bunun indi gələk şəxsinə ki, xəbəri hansı şəxsdə olur? Xəbəri sən şəxsində olur, yəni ikinci şəxsin təkində və təkcə sənlə olmur. Bir də üçüncü şəxsin cəmi, yəni onlarla olur. Üçüncü şəxsin cəmi. İndi gələk ki, bu cümlələr məqsəd olaraq nə üçün istifadə olunur? Bu cümlələrin məqsədi odur ki, iş və ya hərəkət hökmü hamıya ya aid olur, ya da tövsiyə olunur. Yəni belə cümlələr adətən atalar sözləri, məsələlərlə ifadə olunur. Məsələn, yəni atalar sözlərdə hamıya ya tövsiyə olunur, ya da ki, aid olur, nəsihət verilir o mənada. Məsələn, sənə aid nə deyə bilərik? Bakıda müasir binalara rast gəlirsən. Gördüyünüz kimi bu hamıya aiddir. Yəni təkcə mən rast gəlmirəm buna. Bakıya gedən hər hansı bir şəxs, hər kəs müasir binalara rast gələ bilər. Ya da əvvəl düşün, sonra danış. Yəni bu təkcə mənə aid deyil ki, hamıya aiddir. Bu atalar sözüdür, ya da aforizmdir, belə şeylər. Yəni hamıya aid üçündür. Xüsusən mənim üçün deyilmir bu. Yəni hər kəsin faydalanmaq üçün deyil. Daha sonra məsələn qaçanı qovmazlar. Bu da ümumi şəxsi cümlədir. Bu da atalar sözüdür. Qaçanı qovmazlar. Yəni bu hamıya aid olan bir sözdür ki, hamı faydalansın, hamı bundan dərs alsın. Yəni belə dediyim kimi atalar sözləri məsələlərlə ifadə olunur, hamıya ya aid olur, ya da ki tövsiyə olunur. İndi gəlin əsas nüanslara keçək ki, cümlələr üzərində təhlillərə. Birinci cümlə nə ola bilər? Məsələn, cücəni payızda saydılar məsələn. İndi mən belə bir cümlə yazdım. İndi siz videonu saxlayıb özünüz fikirləşin ki, bu hansı növdədir? Tapandan sonra açın videonu və izahına baxın. İndi mən izah edirəm. Əgər sizə bir cümlə verilirsə və bunun hansı növdə olduğu soruşulursa, birinci xəbərinə və mübtədasına baxın. Birinci xəbərə baxıram. Cəmdədir, düzgündür. İndi cücəni payızda saydılar. Bunun şəxsi nədir? Onlar. Cücəni payızda sayarlar başqadır, saydılar başqadır. İndi bunu necə başa salım? Deməli, cücəni payızda saydılar. Bu, yəni aforizm ya da atalar sözü deyil. Həqiqətən də payız fəslində gedib cücəni sayıblar. Amma digər cücəni payızda sayarlar mənası, yəni vaxtı zamanı gələndə hər şeyin nəticəsi bilinəcək o mənadadır. Saydılar olanda qeyri-müəyyən, amma sayarlar olanda ümumi şəxsli cümlədir. Bunu ayırd etməyi bacarmaq lazımdır. Təhlili eynidir, hər şey eynidir, mübtədası eynidir, bərpa olunur onlarla, yəni hər şey eynidir. Bir dənə orada sayarlarla saydılar var. Saydılar yəni keçmiş zamanda yəni normal bir nəqli cümlədir. Cücəni payızda sayarlar, sayarlar olan deyil, sayarlar. Bu amma ümumi şəxsidir. Yəni nəqli cümlədir, amma ümumi şəxsidir. Çünki nəsihət verilir. Digər amma nəqli cümlədir. Yəni sayıblar da payız fəslində cücəni sayıblar o mənada. Bunu ayırd etmək önəmlidir. İndi bir dənə də buna uyğun bir cümlə yazıram ki, məsələn, payızda kəndlilər cücəni deməli sayırlar. Yəni cücənin sayını sayırlar ki, cücələr nə qədərdir. İndi əvvəlcə yenə həmişə kimi özünüz fikirləşin və videonu tapdıqdan sonra açın, izahına baxın. Elə etdikdə səhv etsəniz başa düşürsünüz, düz yazsanız da ikinci dəfə izahına baxıb daha yaxşı yadda saxlaya bilirsiniz. Təhliliyə sayırlar. Nəyi sayırlar? Cücəni sayırlar. Nə vaxt sayırlar? Payızda sayırlar. Kim sayır? Kəndlilər.
Mən burada nə gördüm? Mənim burada mübtədam var. Artıq bilirəm ki, bu nədir? Müəyyən şəxslidir. Müəyyən. Yəni burada gözümlə gördüm ki, burada gözümlə bu boyda burada kəndlilər sözü var. Yəni mübtədam var. Yəni bildik ki, bu nədir? İsbat etmiş, sübut etmiş olduq ki, bu müəyyən şəxsi cümlədir. Mübtəda varsa müəyyəndir, mübtəda yoxdursa bərpa edirik, şəxsinə baxırıq. Xəbərimizə fikir veririk ki, saydılar da yoxsa sayarlar da ki, deməli bilək ki, hansı növdür. Yəni imtahanda da belə suallar çox-çox düşür. Deməli, indi ən asan növümüzdən olan şəxsi cümlə növünə gəldik. İndi gəlin bunun haqqında qaydalara baxaq. Deməli, bunun mübtədası olmur və bərpa da olunmur. Bərpa olunmur. Yəni bunu fərqli növlə yazdım. Fərqli rənglə yazdım ki, yadınızda daha yaxşı qalsın. Dəqiqə bunu yaxşı yazmamışam. Xəbərimiz nə olur? Xəbərimiz biraz fərqli olur digərlərindən. İndi yazaq baxaq. Hansı rəng olsun? Qara. Xəbər. Xəbərimiz deməli feili, bir də ismi xəbərlə ifadə olunur və həmişə cümləmizin şəxsi üçüncü şəxsin təkil ifadə olunur, yəni o. O şəxsi ilə ifadə olunur. Bir də bunu xatırlayaq ki, feili xəbər nə idi, ismi xəbər nə idi? Feili xəbər deməli ismi xəbərimiz adlarla ifadə olunurdu ki, feildən başqa nitq hissələri ilə isimli, sifətli, zərfdə vəzlikdir və digərləri. Feili xəbərdə dediyim kimi təsvifləməyə formalardan ifadə olunur. İndi keçək cümlə təyinlərinə ki, bizə cümlə verildikdə bunu necə təyin edəcəyik? Cümləmiz məsələn belə verilir ki, tutalım. Bacım gələndə gecə yarısı idi. İndi bunu təhlil etməyə çalışaq və özümüz də görəcəyik ki, bu həqiqətən yəni fikirləşib uzun saatlarla fikirləşsək belə görərik ki, burada yəni mübtəda əlavə eləmək olmur. Gecə yarısı idi. Nə vaxt? Bacım gələndə. İndi buna mübtəda artırın. Artırmaq olmur. Məsələn, belə bəzən təhlil edirlər. Gecə yarısı idi. Nə vaxt gələndə, kim gələndə? Bacım. Belə eləmək olmaz. Yəni, niyə eləmək olmaz? İndi bunu izah edeyim. Niyə eləmək olmaz? Anda, əndə nədir? Feili bağlama. Şəkildisidir. Və bunun əvvəlində bir dənə bacım sözü var. Bacım sözü. Bunun əvvəlində yəni feili bağlama budur. Bunun əvvəlində bir dənə söz var. Bu tərkib oldu. Tərkibi ayıra bilərikmi? Yox, ayıra bilmərik. Ona görə də bu birlikdə təhlil olunur. Bəli, ona görə də bura bir şəxs əlavə eləmək mümkün deyil. Yəni, oturun fikirləşin ki, buna mən nə şəxs əlavə edə bilərəm. Yəni, mübtədası da yoxdur, amma şəxs əlavə eləmək də olur. Məsələn, indi ikinci bir cümləmizi yazaq. Bizim sinifdə qaydalara ciddi əməl olunur. Bizim sinifdə qaydalara ciddi əməl olunur. İndi gəlin bu cümləmizi təhlil edək. İndi mən bu cümləni təhlil etsəm, əməl olunur, olmaq, etmək, bilmək, deməli mürəkkəb feil olduğuna görə bir yerdə təhlil olunur və ayrılmır. Bu da ayrıca bir qaydadır. Deməli, əməl olunur. Nəyə? Qaydalara. Necə əməl olunur? Ciddi əməl olunur. Bu zəfri harda? Yəni bizim sinifdə. İndi yenə buna mübtəda artırmaq, yəni düşünsək. İndi mən düşünümdə əməl olunur. Yəni heç cür insan ağlına mübtəda gəlmir. Tamamlığımız var, zərfliklərimiz var. Yəni hər şey ola bilər. Hər bir ikinci dərəcəli üzv, təyin, tamamlıq, zərflik, xəbər ola bilər. Amma mübtəda heç bir zaman olmur və bərpa da olunmur. Yəni olmur yox, bərpa da olunmur. Yəni bunu da mütləq bilməliyik. Çünki məsələn topluda testlərdə bəzən deyir ki, şəxsi cümləyə aid doğru fikirdir. Deyir ki, mübtəda olmur. Bərpa olunur. Belə yazır. Mübtəda olmur və bərpa olunur. Olunur yox. Olunmur. Yəni olmur və bərpa edə bilmirik. Bu da belə. Deməli, indi danışırıq adlıq cümlə haqqında. Adlıq cümlə nədir? Adlıq cümlədə gördüyünüz kimi yazmışam, mübtədası olur. Amma xəbəri indi yazıram ki, yoxdur. Yəni, deməli, adlıq cümlədə yadımızda saxlayırıq ki, mübtədası olur, amma xəbəri olmur. İndi xəbəri olmayan cümlə necə olur? Gəlin yazaq və öyrənək. Deməli, Şuşa.
Nöqtə. Bu adlıq cümlə. Yəni sadəcə mübtədası var. İkinci dərəcəli üzv ola bilər, mübtəda ola bilər, amma xəbər ola bilməz. Yəni bir dənə xəbər ola bilməz. Deməli, indi gəlin bu cümlənin təhlilinə baxaq. Bunu belə rəngli yazdım ki, maraqlı olsun. Yağışdan islanmış xarı bülbül. Bu da bizim olacaq adlıq cümləmiz. Deməli, xarı bülbül mübtədadır. Yağışdan islanmış isə fe'li sifətlə ifadə olunub, fe'li sifət tərkibidir və bir yerdə götürülərək təyin sayılır cümlə üzvü olaraq. Deməli, mübtədamız, təyinimiz dediyim kimi ikinci dərəcə. Deməli, belə yazım ki, ikinci dərəcəli üzvlər ola bilər. Sonra deməli, burada qaldıq ki, adlıq cümləmizdə ikinci dərəcəli üzvümüz iştirak edir, mübtədamız iştirak edir, amma xəbərimiz iştirak etmir. Bunu da qayda kimi mütləq yadımızda saxlayırıq. Və sonuncu bir növümüz var. Əslində normalda 5 növ kimi dedim, amma axırıncı bir dənə də söz cümləmiz var. Söz cümlədə asan da olduğuna görə 5 dənə dedim, əslində 6 dənə sayılır. İndi 6-cı da söz cümlədir. İndi baxaq söz cümlə nədir? Söz cümlələr həmişə köməkçi nitq hissələri ilə ifadə olunur. Yəni biz həmin söz cümləni əsas nitq hissəsi ilə, yəni isimli, sifətli, feildir, zərfdir, əvəzlikdir və digərləri bundan ifadə oluna bilməz. Yəni ifadə olunduğunu görsək səhvdir o variant. Köməkçi nitq hissələri ilə ifadə olunur, amma istisna köməkçi nitq hissələri ilə. Bu ifadə olunur modal sözlə, nidalarla, bir də ədatlarla. Başqası yəni ola bilməz. Bu ancaq modal söz, nida və ədatlarla ifadə olunur. Biz nə vaxt bunları gördük, biləcəyik ki, bu söz cümlədir. Baxaq indi söz cümlə necə ifadə olunur? Çünki hərəsinin ayrıca ifadə olunma forması var. Söz cümlə bizdən hər hansı bir sual soruşanda bizim həmin suala verdiyimiz cavabdır. Məsələn, amma elə suallardır ki, biz həmin suallara modal söz, nida və ədatla cavab verə bilək. Məsələn, kimsə mənə deyir ki, sabah gələcəksən. Yəni kimsə məndən bunu soruşdu. Mən buna nə cavab verəcəm? Deyəcəm əlbəttə. Modal söz. Sonra deyə bilərəm kaş. Kaş, yəni kaş ki gələ biləm. Kaş. Kaş gələ biləm demək olmaz. Çünki gəlmək feildir və əsas nitq hissəsi. Deyirəm kaş ki. Sonra deyirəm təbii ki. Məsələn, təbii ki. Bəlkə deyə bilərəm. Yəni deyirəm modal söz, nida və ədat bunlardan hamısı ola bilər. Bir də məsələn buna cavab, məsələn, variant olaraq suallarda verir ki, əlbəttə gələcəm. Bir də deyir, əlbəttə. İndi bunlardan hansı düzgündür? Fikirləşin. İndi mən izah edəcəm. Videonu dayandırırsınız və fikirləşirsiniz. Cavabınızı tapdıqdan sonra videonu açıb izahına baxırsınız. İndi gəlin izahına baxaq. Deməli, izahına baxıram ki, burada əlbəttə görürəm, yəni modal sözdür, düzgündür. Demişdiniz ki, modal söz olanda götürürük. İndi modal sözüm var, amma yanında da bir dənə əsas nitq hissəm var, feil var. Gəlmək, feil. Bunu götürə bilərəm və götürə bilmərəm. Çünki mən dedim ki, yanında əsas nitq hissəsi olmaz, təkcə əsas nitq hissəsi olmaz, sadəcə köməkçi nitq hissəsi. Baxın, burada sadəcə köməkçi nitq hissəm var. Deməli, mən nə edəcəm? Bu variantı götürəcəm. Bu səhvdir. Bunu götürməyəcəm. Çünki əsas nitq hissəsi var. Amma burada sadəcə köməkçi nitq hissəsi modal sözdür. Bunu çox şagird qarışdırır, amma siz diqqətli olun, qarışdırmayın və testlərdə də doğru cavabı tapın. İzahımız isə bura qədər idi. Əgər izahımı bəyəndinizsə, kanala abunə olmağı ki, belə izahların davamı gələcək. Həm riyaziyyatdan, həm Azərbaycan dilindən, çalışdıqca da ingilis dilindən izahlar paylaşmağa başlayacağım. Videoları bəyənməyi, kanala isə abunə olmağı unutmayın. Sağ olun. Elə izahdan sonra düşündüm ki, izah etdikdən sonra gəlin 66 və 67-ci sualın izahlarına baxaq və qeyd edim ki, bu suallar topludandır, yəni topludan seçib izah etmək istədim ki, qaydadan sonra daha da yaxşı yadımızda qalsın və qaydanı yaxşı mənimsəyə bilək. Gəlin 66-cı sualdan başlayaq. Mənə deyir ki, hansılar müəyyən şəxslidir? Baxın, müəyyən şəxsli. Meşəni ov üçün gəzib yorulmuşdum. Yorulmuşdum. Kim? Mən yorulmuşdum. Mən dediyimə görə deməli bu variant nədir? Düzgündür. Yəni demişdik ki, mən artıra biliriksə nə olur? Müəyyən şəxsli cümlə olur. Meşəni ov üçün çox gəzib yorulmuşdum. Bir düzgündür. Bir olmayan variantlara çıxdım. Gecənin bir vaxtı sanki məni oyatdılar. Aha. Oyatdılar. Kim oyatdı? Onlar oyatdı. Qələmə nəsə olub yazmır. Dəqiqə. Oxunmasa da yazdım, amma onlar, yəni onlar oyatdılar. Bərpa edirəm, nə alınır? Onlar alınır. Deməli, 2 getdi. Birazdan qaranlıq aləmi bürüdü.
Qaranlıq bürüdü. Yəni qaranlıq aləm yox. Qaranlıq aləmi bürüdü. Bürüdü nə? Qaranlıq nəyi bürüdü? Aləmi deməli bürüdü. Burada nəsə bir dəqiqə səhvlik var deyəsən. Hə, elə düzgündür də. Qaranlıq mübtədadır. Mübtədam var. Baxın, mən çaşdım indi. Çaşdım ki, burada mübtəda var. Niyə alınmır? Amma demirəm ki, deməli mübtəda olanda müəyyən şəxs cümlə olur. 1-3, 1-3, 1-3 düzgündür. Cavabımız olacaq C variantı, amma mütləq digərlərinə də baxmaq lazımdır. Ürək açan bir mənzərə idi. Bayaq başa saldığımız şəxssiz cümlə ilə budur ki, ürək açan bir mənzərə idi. Bu da elə birbaşa xəbər kimi təhlil olunur və şəxssiz cümlə, çünki mübtədanı bərpa etmək mümkün olmur. Kim daha yaxşı oynayır? Oynayır kim? Baxın, buradakı kim mübtədadır və əvəzliklə ifadə olunub, sual əvəzliyi ilə. Yəni kim gördüsə onu çaşıb deməyin ki, burada mübtəda yoxdur. Var, yəni hər birində mübtəda var. İndi keçək 67-ci suala. Həyat davam edir cümləsi nə üçün? Nə üçün? Müəyyən şəxsli cümlə sayılır. Davam edir. Nə həyat? İndi bu, yəni həqiqətən də qaydanı başa düşüb düşmədiyimizi yoxlayır ki, həyat davam edir. Niyə müəyyən şəxsli cümlədir? Müəyyən şəxs cümlədir, çünki mübtədası var. İndi gəlin həmin variantı seçək. Mübtəda ilə xəbər arasında uzlaşma olduğuna görə biz bu qaydada uzlaşmadan danışmırdıq. Yəni A variantının heç əlaqəsi yoxdur. B-də xəbəri iştirak etdiyinə görə, sonra bitmə intonası ilə tələffüz olunduğuna görə, xeyr, tələffüzlə əlaqəsi yoxdur. Baş üzvlərin hər ikisi iştirak etdiyinə görə. Daha sonra müxtəsər fikir ifadə etdiyinə görə, xeyr, yəni müxtəsər geniş deməkdir, müxtəsər fikir ifadə etmir. Xəbər iştirak etdiyinə görə deyil, çünki xəbər hər bir cümlədə olur, dediyim kimi sadəcə adlıq cümlədə olmur. Biz burada mübtədaya baxırıq. Bizim bu cümlə növlərində ən əsas məqsədimiz, əsasımız mübtədadır ki, mübtədaya baxırıq. İndi D variantında yazıb ki, baş üz. Baş üz hansıdır? Mübtəda və xəbər. Hər ikisi. Hər ikisi iştirak edibmi? Bəli. Mübtəda da var, xəbər də var. Elə biz buna görə də müəyyən şəxsli cümlə olduğunu əsaslandırırıq ki, həyat davam edir cümləsi müəyyən şəxs cümlədir. Çünki baş üzvlərin hər ikisi var. Xəbər də var, mübtəda da var. Test izahımız da bu qədər idi. Sağ olun, növbəti videolarda görüşmək üzərə.